Tanınmış ilahiyətçi dindar xadimi Hacı Şahin'in vəfat etməsi barədə xəbər ölkə gündəminin əsas müzakirə mövzularından birinə çevrilib. Sağlam həyat tərzi keçirən orta yaşlı bir tanınmış adamın birdən-bir əvvətdə etməsi istər-istəməz şübhələrə yol açır. Ölkəmizdə sevilən, dinlənilən, fəqli və müsbət obrazda qəbul edilən din xadiminin vəfatının rəsmi səbəbi infarkdır. Yaxınları onun səb namazına qalxayaxan ürək tutmasından dünyasını dəyişdiyini bildiriblər. Ancaq ortalıqda şübhə və sual doğuran nüanslar var. Adşağın indi yenə də ürəyindən şikayətçi olmuşdumu, həkimə müraciət etmişdimi, müalicə almışdımı? Əgər bu iç ürək xəstəliyi idisə, o zaman onun ağır nəticələrə verməsi ehtimalı azdır. Məlumdur ki, beynəxar şpionajda istifadə olunan modern preparatlar var. Onların vasitəsilə arzu edilən şəxslərin səhhətində geri dönməz proseslər başlada bilər. Xüsusilə də həmin perevardlar kəskin ürək çatışmazlığına səbəb olur və özündən sonra heç bir iz buraxmır. Ona görə də son vaxtlar gərginləşmiş İran-Azərbaycan münasibətlərinin fonunda İranın təsir dairəsində olmayan eyni zamanda böyük tərəfdaşlıqı olan dövlətçilik mövqeyindən çıxış edən bir din xadiminin qəfən ölümünün İranın kəşfiyyat orqanlarının işi ola biləcəyini düşünənlər var. Suqəsq ehtimalını qabardanlar belə hesab edirlər ki, bu məsələdə iki məqam gündələ bilər. Birincisi İran özünü özünə bağlı olmayan və İran məyli dindarların səyfinə pozan şəxsi aradan götürür. İkincisi ümmlüklükdə dindarların bu qəsdli yerli hökumətin üstünə atması üçün bəhanə verir. Hər halda bu üstündən keçləsə hadisə deyil. Ciddi araşdırmalar aparılmalı, açıq nəticələr ortaya qoyulmalı və ictimaiyyətə açıqlama verilməlidir.